Heydər Əlirızaoğlu Əliyev 1923-cü il mayın 10-da Azərbaycan Respublikasının Naxçıvan şəhərində anadan olub. 1939-cu ildə Naxçıvan Pedagoji Texnikumunu bitirdikdən sonra indiki Azərbaycan Dövlət Neft və Sənaye Universitetində Memarlıq Fakültəsinə daxil olub. Lakin 2-ci Dünya Müharibəsinin başlanması ona təhsilini başa çatdırmağa imkan verməyib. 1949-1950-ci illərdə SSRİ Dövlət Təhlükəsizliyi Komitəsinin, indiki Sankt-Peterburqdakı rəhbər kadrların hazırlığı məktəbində təhsil aldıqdan sonra 1950-ci ildə Azərbaycan SSRİ Dövlət Təhlükəsizliyi Komitəsində bölmə rəisi təyin edilib. 1957-ci ildə indiki Bakı Dövlət Universitetinin Tarix Fakültəsinin qiyabi şöbəsini bitirib. 1958-ci ildə Azərbaycan SSRİ Dövlət Təhlükəsizliyi Komitəsinin Əks Kəşfiyyat Şöbəsinin rəisi, 1964-cü ildə Dövlət Təhlükəsizliyi Komitəsinin sədr müavini təyin edilib. 1967-ci ildə Azərbaycan SSRİ Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsinin sədr vəzifəsinə təyin edilib və həmin ildə də ona general-mayor rütbəsi verilib. 1991-ci il sentyabrın 3-də Heydər Əliyev Naxçıvan Muxtar Respublikası Ali Sovetinin sədri və Azərbaycan Respublikası Ali Soveti sədrinin müavini olub. Heydər Əliyev 1992-ci il noyabrın 21-də Yeni Azərbaycan Partiyasının Naxçıvan şəhərində keçirilmiş təsis konfransında partiyanın sədri seçilib. 1993-cü il oktyabrın 3-də Ümumxalq səsverməsi nəticəsində Heydər Əliyev Azərbaycan Respublikasının prezidenti seçilib. O, 1998-ci il oktyabrın 11-də yenidən Azərbaycan Respublikasının prezidenti seçilib. 2003-cü il dekabrın 12-sində ümummilli lider Heydər Əliyev vəfat edib və dekabrın 15-də Bakıda, Fəxri Xiyabanda dəfn olunub. Biz azadıq, biz müstəqilik, biz sərbəstdik, biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. İllərlə ac qalmaq olar. Məhz bunun üçün. Çünki əsrlər boyu bizim ulu babalarımızla indiyə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arzusu ilə yaşamışlar. Milli azadlıq, müstəqillik üçün mübarizə aparmışlar, vuruşmuşlar. Amma buna nail ola bilməmişlər. Biz buna nail olmuşuq. Və bilin ki, bunu indi əlimizdə saxlamaq, bunu qorumaq hər bir insanın canından da onun üçün artıqdır. Mənim üçün bunu bilin. Mən sizə deyirəm, öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədi etməkdir.